بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين رب اشرح لي صدري ويسر لي أمري وحل الأقدة من لساني يفقه قولي اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما أما بعد اللهم دوس دوسون محترم هل شيدا انجرى دوسون بزدار بير خير مجلسين سند جامده سجل ماجد Allah subhanahu wa taala ehmd olsun. Onun peyğəmbəri Muhammad sallallahu alayhi ve sellema, onun əhl-i beytinə Allahın salatı və salamı olsun. Möhtərm qardaşlar, bu məqamda bizlərə düşən öz nəfsimiz, öz nəfsimə sonra da sizlərə qısa bir Ramazanın, eee, mübarək Ramazan ayının gəlişi barəsində qısa bir xatırlatma etmək istəyirəm, öz nəfsimə sonra da sizlərə Müəmmîn, dinimiz bizlərə Ramazanı necə yaşamağı, Ramazandan necə faydalanmağı alimlər nəyi tövsiyə edirlər bizlərə? Qısa bir xatırlatma edək. Peyğəmbərimiz sallallahu alayhi və sallamın səhabələri bu ayın gəlişi ilə sevinərdilər. Peyğəmbərimiz və onun səhabələri bu ayın gəlişi ilə sevinərdilər. Və peyğəmbərimiz sallallahu alayhi və sallam Onları müjdələyərdi. Deyərdi ki, sizə mübarək bir ay gəlir. Hansı ki, o ayda cehənnəmin qapıları bağlanır, cənnətin qapıları açılır və şeytanlar zəncirlənir. Bu gözəl xeyir ayda mömin günlərini, vaxtlarını, hər dəqiqəsini səmərəli keçirməlidir ki, bu aydan gözəl şəkildə faydalanсын. 1-ci növbədə Bu aya girməmişdən öncə və hər zaman olduğu kimi mömin tövbə ilə istighfarla başlamalıdır. Allahdan müvəffəqiyyət istəməlidir ki bu aydan də, bu ayı dəyərləndirə bilsin. Necə ki peyğəmbərimizin sallallahu alayhi və sallam səhabələri 6 ay öncədən Allahdan istiyərdilər ki Allahım bizləri Ramazana çatdır və o ayda bizləri bizlərdən o ayı qabul etməyə müvəffəq et, xeyr aməllər etməyə. Və bizlər də çalışmalıyıq ki, bu ayın hər gününü səmərəli keçirək, gözəl keçirək, faydalı keçirək və bir birincisi bizlərə buyurulan bu ayda ən əzəmətli ibadətlərdən birisi olan orucdur. Oruc ibadətini gözəl şəkildə yerinə gətirmək, hansı ki Allah subhanahu wa taala Bakara surəsində buyurur ki, ya yuhallizina amanu <tutubu> Kutiba kema min qablikum Ey iman getirenler, sizlerden önceklere oruç farz buyurulduğu kimi sizlere de farz buyurulup ki leallekum tettequn. Ola bilsin ki Allah'tan korkasınız. La tettequn. Ola bilsin ki Allah'tan korkasınız. Bu ay takva ayıdır, hayır ayıdır. Ve bu ayda mümin, Müslüman nece davranmalıdır? Birinci növbədə Günümüzü çoxunu Qurani Kərimə sərf etməliyik, möhtərm qardaşlar. Yəni günümüzün çox hissəsini ay, başqa aylarda başqa aylara nisbətdə Ramazan ayında Qurani Kərimə sarılmalıyıq. Necə ki Rəbbimiz Qurani Kərimdə buyurur ki: "Şəhrul Ramazanə ləzî unzila fîhil Qur'an." Yəni Ramazan ayında Qurani Kərim nazil olub və Peyğəmbərimiz sallallahu alayhi və sallamə Cəbrail alayhi salam gələrdi ondan Qurani-Kərimi təhfil alardı Ramazan ayında. Və son ölüm e, ilində, son ilində 2 dəfə təhfil alır. Və Peyğəmbərimiz sallallahu alayhi və səllamin sahabeləri, təbiinlər və sələfilər bu ayda bütün hədis kitablarını və öz işlərini və fiq elmlərini, bütün elimləri kənara qoyaraq Qurani-Kərimə sarıldılar. Qurani-Kərimdən yapışardılar və bu günləri Ramazanın günlərini Qurani-Kərimə verərdilər, sərf edərdilər günlərini. Və həmçinin də ibadətlərini çox aldardılar. Namazları məsciddə qılmaq, xüsusən də süb namazını səhəri etdikdən sonra süb namazını məsciddə dəyərləndirmək, qılmaq Cəhə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, "Mən salləsə subhə fi cemaatətin, fəhuva fi zimətilə." Kim səhər namazını cemaatla qılarsa, o Allahın himayəsində olar. Ramazan ayında bu ibadətə nəfsimizi öyrəşdirməliyik. Çünki Ramazan ayı bizlərə ibadətləri öyrənmək üçün fürsətdir, meydandır. Yəni nəfsimizə ibadətləri öyrətmək üçün, onlara təşviq etmək üçün Ramazan ayı ən gözəl fürsətdir. Bu ayda cemaat namazlarını e, müəmin müsəlman tərtib olaraq həyatına salmalıdır. 5 vaqf namazı çalışmalı, ciddi də qılsın və Qurani-Kərimi nizamlı şəkildə quranı oxumalıdır. Ən azı, ən azı müəmin bu ayda 2 dəfə, ən azı 1 dəfə Quranı xətm eləməlidir. Necə ki İmam Şafi rahimehullah 3 gündən bir Qur'anı xətm edərdi. Bəzən bəzi rəvayətlərdə də gəlir ki, olurdu ki, bir gündə xətm eləyirdi. Bir gündə bir dəfə xətm eləyirdi. Və sələfilərdən gəlib ki, bir gündə ancaq əfzəl olan odur ki, 3 gündə onun haqqını vermək üçün 3 üç gündən bir xətm eləmək olar. Yəni xeyir istəyən mömin Ramazanda ən çox Qur'anı xətm eləyəndir. Çünki bu ay sırf Quran ayıdır. Və onu tədəbbür etmək, onu dəyərləndirmək, yəni qiymət vermək Qurani Kərimə, onu dərk edib düşünmək, ondan faydalar çıxartmaq, ondan nəticələr çıxartmaq və nəfsimizə Qurani Kərimin tilavətini, tədəbbürünü nəfsimizə öyrətməliyik mühtəram qardaşlar. Və bir də mühtəram qardaşlar Qur'an-ı Kərimi oxuyar, oxuyarkən Qur'an-ı Kərimi gözəl onu dəyərləndirmək, ona qiymət vermək, xüsusən də musafın özünü e, necə ki Allah Subhanahu va Taala Qur'an-ı Kərimdə buyurur ki, "O men yu'azzim şa'a'irəllahi fa innaha hə min taqwil qulub." Kim Allahın şa'a'irlərini, işarələrini e, hörmətli tutarsa, o insanın təqvasındandır. Onu yerə atmamaq, yerə qoymamaq, oxuyarkən onu gözəl şəkildə ondan davranmaq, ədəblə ondan davranmaq. Yəni bəzi qardaşlarımız görürük ki, Qurani-Kərimi ayaqlarının altına qoyurlar, oturduqları yerə qoyurlar. Biz demirik bu haramdır, ancaq sələflər bunu bəyənməzdilər. Allahın kəlamı ən gözəl məqamlarda onu oxuduğumuz kimi, əməl etməyə çalışdığımız kimi onun özünü də gözəl, üstün yerlərdə, pak yerlərdə qoymalıyıq ki, o ona layiqdir. Allahın kəlamı daşınır orada. Allah subhanahu va taalanın sözləri, kəlamı orada daşınır. Ona görə Buna diqqət etməliyik, möhtəram qardaşlar. Və çalışmalıyıq ki, Ramazanın hər gününü gözəl bir şəkildə öz nəfsimizə, ailəmizə, övladlarımıza gözəl bir proqram şəklində ibadət metodu hazırlayaq ki, hə, günümüz dəyərli, səmərəli keçsin. Qurani-Kərimlə başlayaraq və namazları vaxtı vaxtında məsciddə qılmağa həris olmalıyıq və ondan sonra tutduğumuz orucu bütün əzalarımızla tutmağa nəfsimizi öyrətməliyik, bütün əzalarımızla və xeyir məclislərinə, zikr məclislərinə getməliyik və həmçinin də tərəvih namazlarına, gecə namazlarına nəfsimizi öyrətməliyik, mühtəram qardaşlar. Yəni bu ay meydandır ki, gecə namazlarını qılmaq üçün nəfsimizi tərbiyə edək. Və mömin hər İlin hər vaxtı gecə namazına qaxmalıdır. Ancaq Ramazan ayında bunu mütəmadi şəkildə nəfsini buna tərbiyə etməlidir ki, bu aydan xeyirli çıxsın, qazancı çıxsın. Çünki bu ay qazanc ayıdır, müftəram qardaşlar. Əgər bunu gözəl şəkildə nizama salmazsaq, gözəl şey tərtiibli şəkildə dəyərləndirməsək, bunu sonunda faydasız çıxarırıq. Yəni heç bir nəticəsiz çıxa bilərik. Ona görə Hər günümüzü, hər saatımızı xeyirli keçirməyə can atmalıyıq, nəfsimizi təşviq etməliyik. Allah subhanahu va taala bizləri Ramazan ayına çatmağa müvəffəq etsin. Allah subhanahu va taala bu aya çatıb bu ayda gözəl faydalanmağı bizlərə nəsib etsin. Allah subhanahu va taala bizləri xeyirlərdən məhrum etməsin. O sallallahu alaihi və səllam ala nəbiynə Muhamməd